Qonşusunun imkanlı olmasından istifadə edən gənc onların pulunu ələ keçirmək üçün evlərini qarət edib. Ancaq pul tapa bilməyən çağırılmamış qonaq əlacı qiymətli əşyaları oğurlamaqda tapıb. Ardarda 3 mənzili qarət edən şəxsi Şəmkir polisi qısa zamanda müəyyən edə bilib. Şəmkir sakini 23 yaşlı İslam Vəliyev yanvarın əvvəllərindən başlayaraq fevralın sonuna dək yaşadığı ünvanın yaxınlığında yerləşən 3 evi qarət edib. Mənzillərdə heç kimin olmadığından xəbərdar olan nankör qonşu əsasən gecə saatlarında çirkin əmələ əl ataraq televizor, notbuk və digər qiymətli əşyaları qənimət bilib. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində həmin oğurluq hadisələrini törətməkdə şübhəli bilinən Şəmkir şəhər sakini 1997-ci il təvəllüdlü Vəliyev İslam Eminoğlu saxlanılıb. Hazırda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanılaraq istintaq aparılır. İslam Vəliyev polisə verdiyi ifadəsində oğurluq yolla əldə etdiyi televizoru, notbuk və qiymətli qab-qacaqları müxtəlif şəxslərə satdığını, pulunu isə mərc oyunlarına xərclədiyini deyib. Artıq onun oğurladığı bütün əşyalar tapılaraq istintaqa təqdim olunub. Hazırda saxlanılan şəxsin ətrafında əməliyyat tədbirləri davam etdirilir. Onun digər ünvanlarda oxşar cinayətlər törədib-törətmədiyi araşdırılır. Keçmiş olduqları əməliyyat istintaq tədbirləri nəticəsində oğurluq hadisələrini törətməkdə şübhəli bilinən Şəmkir şəhər sakini 1997-ci il təvəllüdlü Vəliyev İslam Eminoğlu tərəfimizdən saxlanılmışdır. Hazırda faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanaraq istintaq aparılır. İmkanlı evlər idi, elə bildim pul olayaq. Daha evin içine düştüm axtarmağa, düştüğüm öyde da baktım ki eşyadan başka iş ne yoktu. Televizor eşyalarda var idi, televizor götürdüm.